orucun mahiyyəti necə anlayırsınız? Mənəvi qidadır. Əvvəla oruc fərzdir hər bir müsəlman üçün. Bunun mənəvi bizim rahatlıq tapırsan. Hər bir deyək ki, sağlamlığı imkan verən müsəlman oruc tutmalıdır, ruhunu qidalandırmalıdır. Ümumiyyətlə, orucu necə anlayırsınız, necə təsəvvürsünüz və necə tutursunuz hallarda özünüz? Oruc əvvəla, necə deyim, sırf ac qalmaq deyil. Oruc olan insan ilk olaraq əməllərini də düzəltməlidir. Necə deyim, qeybətə yol verməməlidir. Nitqi gözəl olmalıdır. Necə deyim, bir qeybət olunan yerdə oturmamalıdır. Əməllərini gözəl eləməlidir. Oruc 11 ayın sultanıdır. İldə bir dəfə, bir ay bütün çəki cənnətin qapıları açılır və daha gözəl əməllər eləmək üçün hər bir müsəlmana elə bir şans verilir. Siz bunlara əməl edirsiniz inşallah? Çalışdıqca, bəli. Təşəkkürləm, sağlısınız qəbirdiniz. Necəsən? Yaxşıyam. Oruç tutursan? Yox. Niyə tutmursan? Orucun yoxdur mənim. Yoxdur orucun? Yox. Namaz qılırsan? Hə. Namazı kimdən qılırsan? Babamla. Babamla qılırsan? Hə. Dayı, namazın sözlərini deyə bilərsən? Hə. De görüm. Allah, Rahman, Rahim, Allah. O qədər bilirsən, maşallah, maşallah. Bizim üçün dua edərsən? Hı? Bizim üçün dua edə bilərsən? Hı? Dua elə də bizim üçün. Allah razı olsun, təşəkkür edirəm. Sağ ol. Sağ ol. Salam aleyküm. Aleyküm salam. Oruc tutursunuz mu? Bəli. Orucun mahiyyəti necə anlayırsınız? Orucun mahiyyəti odur ki, insanlar həqiqətən də Allaha yaxınlaşmağı məhz oruçluq ayında dərk eləyir. Oruçluq ayı rəhmət ayıdır, oruçluq ayı bərəkət ayıdır, oruçluq ayı yardımlaşma ayıdır. Oruçluq ayı insanların belə deyək, bütün o günahlarından azad olaraq öz həyatında yeni səhifəsinə açılması üçün Allaha bol-bol dua eləyəcəyə bir aydır. Siz bu əməlləri özünüz, şəxsən özünüz edirsiniz inşallah? Çalışırıq, təbii ki, çalışırıq ki, bir müsəlman olaraq, bir mömin müsəlman olaraq Allahın qoyduğu qanunlara əməl eləyək. Nə dərəcədə buna nail oluruq? Allah özü ən gözəl hakim. Ən çox nələrə çalışırsınız? Ən çox çalışıram ki, insanlara daha çox faydalı olum. Həm işlədiyim işdə, həm gündəli həyatımızda çalışıram ki, insanlara daha çox faydam toxunsun. İbadətimi çalışıram ki, vaxtı-vaxtında yerinə yetirib. Belə. Salam aleyküm dayıcan. Oruç tutursunuz mu? Bəli. Orucun mahiyyətini necə anlayırsınız? Orucun mahiyyətini 11 ayın, 12 ayın, yəni 11 ayın ən 12-ci ay ən gözəl ayıdır. Allah təmizlənmək mənasında. Hər bir mənada, məsələn, günahlarımızın, ondan sonra demək, ümumi bədənimizin təmizlənməsində çox böyük rolu var. Oruçluq ayında nələr üçün çalışırsınız? Necə? Oruçluq ayında nələr üçün çalışırsınız? Ancaq Allah üçün. Allah üçün yaxşı əməllər etmək, ehtiyac olunan yardım etmək, uzun müddət dualar eləmək, belə. Təşəkkür edirəm. Allah qəbul edir. Buyur. Sağ olun. Allah sənə. Orucun mahiyyətini necə anlayırsınız? Orucun mahiyyəti mən anlayıram ki, Allah qarşısında bu mənim üçün bir borcdur. O illərlə məni yedirdi, ailəmi yedirdi, bütün qayğılarımıza qalıb. Bu bir ayda biz onun qarşısında borcumuzu ödəyirik. Sizə necə ödürsünüz özünüz olaraq? Onu bizim əlbəttə heç birinə ehtiyacı yoxdur. Mənim oruç tutmağım onu maraqlandırmır da, mənim oruç tutmağım ona heç bir oruç. Ancaq mən özümü ona borcdur sayıram. Mən onun qarşısında borcumu yerinə yetirəm. Sizcə borcu yerinə yetirə bilirsinizmi sizcə? Onu Allah özü həll edir inşallah. Əgər yenə də mənə
çoxdaxlıq verərsə, yenə də dözüm verərsə, səbir verərsə, sağlamlıq verərsə və harasa bir səfərə çıxmaq, məsəl üçün, harasa tərcih etməli olsa, bunları edərsə, əlbəttə yenə də borçlu qalaram. Ancaq hər bir Süyöz kanalından geçsə, rəvac yaratsa mənim üçün, mən də axıradan borcumu ödəyərim. Gənclərə nə arzu edərdiniz? Mən bu uzun müddəti yaşamışam və hələ də başa düşürəm ki, doğrudan da həyat ancaq Allaha yaxınlaşmaqdadır. Onlar çalışsınlar, Allaha yaxınlaşsınlar, ibadətlərinlə məşğul olsunlar və onda onlara yəqin ki, xoş güzaran nəsib olar. Təşəkkür edirəm, minnətdarım. Çox sağ olun. Allah sənə razı olsun. Salam aleyküm. Aleyküm əsəlam, rahmetullah. Oruç tutursun inşallah. Bəli. Orucun mahiyyəti necə anlayırsınız? Oruc mahiyyəti o deməkdir ki, birincisi qəlb təmizlənməli. Qəlbin gərək təmiz olsun, əməlin gərək təmiz olsun. Sonra da hərəkətlər gəlir. Yəni, İslamda bir gözəl bir bizim dinimizdə buyurub ki, var İslam, İshaq, İmsaq. O əməldir, hərəkətdir və sözdir. Yəni, dilin, qəlbin və hərəkətin bir olmalıdır. Orucluq da bizə onu anlatdırır ki, bizim hərəkətlərimiz və dediyimiz və qəlbimiz bir olsun. O da bizim təmizliyi verir bizə, o orucluq. Biz oruc tuturuq, təmizliyi alırıq, qəlbimiz təmizlənir. Çox bir nəticəli nəticələr bizə verir o həyatda. Anı babələ. Siz oruc tutursunuz, bu orucun mahiyyətini də anlayırsınız təbii ki. Bu orucluq günündə ən çox əməl etdiyiniz nələrdir? Əməl etdiyimiz odur ki, insan dərk eləyir ki, yəni, bu dünya fani dünyadır. Yəni, bu dünya fani dünyadır. Hər hamısı nə biz eləyirik, yəni, bu dünyada qalacaq. Əsas odur ki, əməlimiz düz olsun, yəni, bir-birimizə hörmət eləyək, bir-birimizə dayaq olaq, dünya malının dalınca qaçmayaq. Yəni, insan bu, mala, bu dünya malına bağlı olmasın, Allaha bağlı olsun, Allahdan qorxsun. Onda insan ki Allahdan qorxursa, onun əməli də düz olacaq, çünki bu mümkün deyil. İnsan Allaha xatir sevirsə, onun ailəsi də, onun bərəkəti də, onun hər bir hərəkəti də düzgün olacaq. O mümkün deyil ki, başqa cür olsun. Çünki Allah bunu bizim hamımızı yaradandır. Onun üçün də Allaha bağlı insan, Allahdan qorxan insan həqiqətən də düz yolda olacaq, inşallah. Allah hamımıza qismət eləsin ki, hamımız biz düz yolda olaq, Allaha bağlı olaq, sevgimiz də Allaha xatir olsun.